Azərbaycan tərəfi bu ilin avqustunda çoxlu sayda İran yük maşınlarından Rusiya sülh məramlı qüvvələrinin müvəqqəti məsuliyyət zonasına rəsmi Bakının icazəsi olmadan qanunsuz keçdiyi barədə məlumat əldə edib. Belə ki, iyulun 11-dən avqustun 8-dək İrana məxsus 35 maşın Laçın dəhlizindən 70 dəfə girib və çıxıb. Giriş-çıxış tarixləri də məlumdur. 11-14, 16-17, 20-21, 27-28, 29-31 iyul, həmçinin 3-4-5-6-7 avqust. Bundan sonra bu il avqustun 11-də İran İslam Respublikasının ölkəmizdəki səfiri Seyid Abbas Musevi Azərbaycan Xarici İşlər Nazirliyinə dəvət edilib. Səfirə nota verilib və İran tərəfinin Azərbaycanla bağlı attığı qanunsuz addımlardan ciddi narahatlıq ifadə edilib. Səbəb həqiqətən tutarlı idi. İran yük maşınları ilə Qarabağa qanunsuz yük daşınması Azərbaycan tərəfinin Azərbaycan-İran münasibətlərinə kölgə salan bu cür faktlardan ciddi şəkildə narahat olması aşkar sürətdə səfirin diqqətinə çatdırılıb. Daha ətraflı oxu Azın təqdim etdiyi növbəti materialda.